Bugün işsiz olan ve iş axtaranlar için Sabirabad'da yarmarka təşkil olunub. Əmək yarmarkasına müxtəlif qurumların nümayəndələri iş təklifləri ilə gəliblər. Yarmarkada 13 müəssisə üzrə 195 vakansiya təqdim edildi. Elə vətəndaşlar da özlərinə uyğun yerləri qeyd edərək CV-lərini lazımi qurumlara təqdim etdilər. Həm İdarəyə gedib gəlməkdənsə burada yaxınlaşırıq, iç müəssisələrlə özümüz söhbət edirik, özümüz birbaşa əlaqədə giririk. Özümə layiq olan, fərq olan işlərə yaxınlaşdım. Qarabağ zonasında işi təklif olundu. Qismət olsa inşallah işləyəcək. Müraciət edən şəxslərin CV-ləri nəzərdən keçirilərək, vakansiyalar üzrə məşğulluqlarının təmin edilməsi üçün işlər artıq başlanıldı. Bugün artıq görüşlər əsasında 14 şəxsin peşə hazırlığına cəlb olunması həyata keçiriləcək. Əlavə olaraq işğaldan azad olunmuş ərazilərdəki vakansiyalar haqqında vətəndaşlara və işsizlik axtaran şəxslərə detallı məlumatlar verilir. Sığortadan iş alan şəxslərin bugünkü əmək yarmarkasında aktiv şəkildə iştirakını təmin etmişik ki, onlar layiqli iş yerini taparaq əmək bazarına qayıtılması təmin edilsin. Yarmarkanın keçirilməsində məqsəd işsiz və iş axtaran şəxslərlə işə götürənlərin bilavasitə yerlərdə təmas quraraq qarşılıqlı şəkildə görüşməsini təmin etməkdir. Mirələkbər Hüseynov, Lamiyə Xəqani qızı, Südabə Sabir qızı, Ayırbə xəbər.